Nəsr surəsi Məkkədə nazil olmuşdur. 3 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Ya Peyğəmbər, Allahın köməyi və zəfər Məkkənin fəthi gəldiyi zaman insanların dəstə-dəstə Allahın dininə, İslama daxil olduqlarını gördüyün zaman Rəbbini həmd səna ilə təqdis et. Onu bütün naqis sifətlərdən uzaq tutub pak bil. Sübhanəkə, Allahummə və bihəmdikə kəlməsini de və ondan bağışlanmağını dilə. Həqiqətən o tövbələri qəbul edəndir.